Dünən vəfat edən Gənclər və İdman Naziri Azad Rəhimov 2-ci Fəxri Xiyabanda dəfn olunacaq. Dəfn mərasimində mərhum nazirin ailə üzvləri ilə yanaşı Gənclər və İdman Nazirinin müavinləri və Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov iştirak edəcək. Qeyd edək ki, Gənclər və İdman Naziri Azad Rəhimov Amerika Birləşmiş Ştatlarında müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Koronavirusa yoluxan Mədəniyyət Naziri Anar Kərimovun səhhəti ilə bağlı hər şey qaydasındadır. Bu barədə Nazirin İnformasiya və İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Məryəm Qafarzadə məlumat verib. O bildirib ki, Nazirin COVID-19 üçün verdiyi test negativ çıxıb. Karantin müddəti bu həftənin sonu bitir. Gələn həftənin əvvəlindən Nazirin işə çıxmağı nəzərdə tutulur. Qeyd edək ki, koronavirusa yoluxan Anar Kərimov aprelin 16-dan müalicə olunur. Hörmətli tamaşaçılar, ölkədə və dünyada baş verən ən son xəbərlərdən məlumat almaq istəyirsinizsə, Show TV xəbər kanalına abunə olmağı və bildirişləri aktiv edib bizi hər zaman izləyib like etməyi unutmayın.